Kanalımıza müraciət edən Hüseyin Bağırov VTB Bank'dan şikayetçidir. Bağırovun sözlərinə görə o VTB Bank'dan kredit götürərək maşın alıb, üzərindən uzun müddət keçdikdən sonra böyrəklərində problem yaşayıb və əmək qabiliyyətini itirib. Daha sonra bank vətəndaşı özünün xəbəri olmadan məhkəməyə verib, qətnamə çıxarılıb və nəhayətində maşın Hüseyin Bağırovdan alınıb, banka qaytarılıb. Müsahibimiz apellyasiya məhkəməsinə müraciət etdiyini və məhkəmə prosesində qalib gəlsə də, Ali Məhkəmədə VTB Bankın qalib gəldiyini bildirir. Daha sonra Prezident İlham Əliyevin məlum sərəncamına düşən vətəndaş həmçinin burada da bəxti gətirmədiyini, bankın onun adına olan kredit məbləğini saxta şəkildə artıraraq güzəştən yararlana bilməməsinə səbəb olduğunu qeyd edir. Məndə problem odur ki, 2012-ci ildə vəziyyətlə əlaqədar, yəni o vaxt işləyirdim, vəziyyətim yaxşı idi. Bank VTB-dən kredit yolu ilə Hyundai Santa Fe mini maşını götürdüm. Bank VTB-dən maşına görə 33.600 dollar pul götürdük də, belə pul çartdıq. 2 il durmadan, yəni davamlı 2 il, ay bay, 2014-ün dekabr ayına qədər ayda 1000 dollar ödənişim olub. Və ondan da əlavə, ilk maşını götürəndə, ilk müqavilədə 1288 dollar borcum, yəni aylıq ödənişim vardı. Əlimə pul düşdü, 6410 dollar da əlavədən apardım, pul götürdüm ki, borc üstümdən yüngülləşsin, azalsın. Və ikinci qrafik ayı 1000 dollar, yəni 2014-cü il devalvasiya qədər yəni pul ödədim. Bundan sonra ondan 2012-ci ildən 2014-cü ildə mənim böyrək yetməzliyinə əlaqədar həkimə düşdüm. Böyrəklərində hər ikisində yetməzlik var. Və iş qüvvəmi demək olar ki, itirdim. Heç yerdə işləyə bilmədim və 2014-də də buna görə də həm devalvasiya görə, həm də böyrəklərin belə səhhətimə görə ödənişi dayandırdım. Ödənişi dayandırdım 2016-cı ildə. Güya Abşeron rayon mərkəməsində mərkəmə olub, mənim xəbərim olmadan bilməmişsiniz. Yani. Bilməmişim, yəni mənə heç də bildiriş də gəlməyib. Mərkəmə olub, güya bank tərəfindən güya mənim maşınım banka qaytarılmalıdır. Mənim də bu zamana qədər banka qalan borcum qrafik üzrə 9749 dollar olub. Bu da mən də gözlədim ki, yəqin cənab prezidentin sərəncamına düşər. Mən buna görə gözləmə mövqeyi tutdum. Bank götürüb mənim borcumu 10.800 dollar göstərib. Məhkəmədən sonra mən bildim ki, məhkəmə olub. Getdim məhkəmədə, məhkəmə qərarını aldım. 2019-cu ilin sentyabr ayının 5-də Abşeron rayonunda məhkəmə qərarını aldım. Və orada mənə məlum oldu ki, mənə 10.800 dollar borc olaraq mənə göstərilib. Nə qədər artıq yazılıb? Bunlar hardasa 7.000 dollara kimi artıq yazıblar ki, yəni mən şeyə düşməyim. Hə, o siyahıya düşməyim. Bununla da əlaqədar mən yenidən bunları yəni apellyasiya mərkəməsinə müraciət. Sumqayıt apellyasiya mərkəməsinə müraciət elədim. Sumqayıt apellyasiya mərkəməsi ilk qərarı sentyabr ayının oktyabrın 14-ü ilə tam yadımda deyir. Qərar verildi ki, maşın dərhal Bağırov Hüseyn Əli Əmiroğluna qaytarılsın. Sizə yəni. Mənə, hə. Və 22-si mən gəldim Abşeron rayon icra şöbəsinin, probasiya şöbəsinin işçiləri ilə bərabər gəldim ki, maşını götürəm oradan. Bankdan bildirdilər ki, bəs təz yenidən məhkəmə olub. 3-4 gün ondan sonra qərar dəyişilib. Bank təzədən onlara qarşı 4 gündən sonra qərarı onlara verir ki, maşın bankda qalsın. Bunu da mən nə ilə bildim? WhatsApp ilə göndərdilər. Qərarı WhatsApp ilə göndərdilər. Ancaq mən əlbəl qərarı aldım, getdim. Mən Abşeron məhkəməsinə çatanda, probasiya şöbəsinə çatanda mənə zəng elədilər ki, əldə qərar olmaz. Göndər arxaya, təzədən biz məktubla göndər. Deməli bu mənə tikilən o belə deyək, təbii fırıldaq, komplo. Nəsə mən də qərar apardım, nəsə gəldim orada da vermədilər maşını. Yenidən mən Abşeron Sumqayıt Apellyasiya Məhkəməsi mənim bu sənədlərimi ekspertiza, mərkəzi ekspertiza idarəsinə göndərdi. Orada da doğrudan da təyin elədilər ki, mənə əsas banka olan borcum, əsas borcum 9749 dollardır. Yenidən ondan bir 10 gün sonra yenidən məhkəməyə məni çağırdılar. Və orada yenə də elə bankın xeyrinə qərar verdilər, güya verdilər ki, ali məhkəməyə verə bilərsiniz. Və mən sual verdim orada məhkəmə tunca nədir onun adı? Sədrə. Məhkəmə sədrinə. Bizim iş aparandı hakimə. Sual verdim ki, bəs bunda Azərbaycan Respublikası ekspertizasının qərarı var. Bu qərar əsasən mənə nə desə yaxşı, sənin deyir, nə vaxtsa banka borcun olub, 2 ay yubadırsan. Dedim, məşə, bankda mən 100 minlərlə pul götürmüşəm, vaxtı-vaxtı ödəmişəm, olsun da 2 ay yubanır. Onun mətləbə dəxli yoxdur, bunun aidiyyatı yoxdur. Nəsə elə qaldı, gətdim, verdim Ali Məhkəməyə, sonradan Mərkəzi Bank ilə danışdım, şöbə müdür var, Murad Məllim, Mərkəzi Bankda, telefon danışığımız oldu aramızda.
Mənə bildirdi ki, doğrudan da apelasiya mərkəməsində sənə qərəzli baxıblar. Sən yenidən bancı ver mərkəməyə. Üçüncü tərəf kimi biz də gələk oturaq iştirak edək mərkəmədə. Mən də bancı Nəsimi rayon mərkəməsinə verdim və ailə mərkəmənin saxlatdırdım. Ki bu 21-i mərkəməyə də pandemiyaya görə işte də belə uzanıb gedir. 35-40 minlik mənim əmlakım qalıb orada az havada. Banc orada 8000-7000 dolları güdür, ancaq mənim 38000 dollar, indiyə kimi 38400 dollar indiyə qədər pul ödəmişəm banca. Yox, bizim mənə nə deyirsə, banc zəng edirəm banca mənə deyirlər, sənin onsuz da borcun azdır. Onsuz sən maşın 5 ildə qalsa o pulu biz yəni satıb götürəcək biz öz pulumuzu. Maraq budur ki, bunlar 8000 dollarına dalına düşüb, ancaq məndə 40 minlik əmlakım orada günün altına yarıb, mənim haqqımı kim ödəyəcək? Banca aid olan bütün sənədləri yoxa çıxardıblar içindən. Nümayəndə apardım içində dedim bu sənədlərim olub. Hamısını yoxa çıxardılar. Yox, heç bir sənədim hal-hazırda əlimdə. Və bankdan mən getdim əlavə sənədlər çıxartdım. 3 dənə mənə 3 dəfə mənə qrafik çıxartdılar. Əsas qrafiki HQ-ya salandan sonra verdilər, peçatı vurmadılar, möhürü vurmadılar. 8 dəfə ərizə vermişəm, bankın sədrinin qəbuluna düşəm, imkan vermirlər düşəm. Sual verdim orada, cənab prezidentin yanına qəbuluna düşmək üçün bir belə ərizə versəm, bəlkə də salardılar. Ancaq bura nədir, mən bankın sədrinin qəbuluna düşə bilmirəm. Heç sürə imkan vermədilər, mən sizi qəbula düşəm. Bir dəfə müavinlə məni görüşdürdülər. O da ki, o Rasim Ömərov dediyim, o problemli kredi şöbəsi müdürü, mənim işlərimi əsas o pis günə qoyan, tərcüməsi olaraq gəlib özü mənə tərcüməçilik eləyir. Deyirəm, qardaş, sənin haqqın çatmır da, sən kimsən ki mənə tərcüməçilik eləyir? Bankın öz nümayəndəsi. Mənə tərcüməçilik eləyir. Orada da ismən protokolda imza eləmədim, etiraz elədim, çıxdım gəldim. Rasim Ömərov, Rasim Ömərov, problemli kredi şöbəsi müdürü, heç imkan da vermir kimsə qəbuluna düşəm. Harada yazıram, gəlir onun üstünə, şablon kimi nə yazıram, onu mənim üstümə qaytarıb göndərir. Biz gedib belə prezident aparatının qabağında belə dursaq, bizi yəqin ki kimsə qəbul edir. Dedi, mən nə desə yaxşıdır, qayıt ki, minlərlə adam gedir orada dururlar, heç vezlərinə də alan yoxdur. Bu da bankda işləyən məmurun, şöbə rəisinin vətəndaşa cavabı. Son olaraq, cənab prezident İlham Əliyevə, vice prezident Mehriban xanıma, yəni xahişim odur ki, 2 az yaşlı kör oğlumu nəzərə alaraq, özümün xəstəliyini nəzərə alaraq o banka bildirsinlər ki, vətəndaş 40 min dollar mən olub varımı dövlət mamısını keçirmişəm ora. Bugünkü gün 8 min dollara görə mənim maşımı alıb saxlayıb orada. Mərkəzi banka da məlumat verilmir ki, bu sərəncama düşür. Xahişim odur ki, bu aydınlaşdırsın və mənə məlumat versin, mən maşımı götürüm. Onunla çörək pulumu ozluğunu qazanırdım. Qəsəbə daxili taksili, yəni qəsəbə daxili taksili eləyir. O da gedib əlimdən, indi heç bir yerdə nə işləyirəm, nə güc deyirəm, qalmışam belə qədər.